Şamaxıda yol qəzası baş verib. Hadisə günorta saatlarında Şamaxı Çöl Göylər Padar avtomobil yolunda qeydə alınıb. İlkin məlumata görə Kürdəmirdən Şamaxı istiqamətində hərəkətdə olan yük avtomobili yoldan çıxaraq aşıb, daha sonra dərəyə yuvarlanıb. Qəza nəticəsində yük avtomobili və içərisində olan qarpız məhsulları yararsız hala düşüb. Hadisədən sonra müxtəlif dərəcəli bədən xəsarətləri alan sürücü və sərnişini Şamaxı rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.